Suyun qiyməti iki qat bahalaşsa da Ramana sakinləri üçün dəyişən bir şey yoxdur. Onlara suyu həftədə bir dəfə fasilə ilə verirlər. Ramanalılar ayda iki dəfə pulla su almalı olur. Günüz versinler, 4 saatten bir versinler, 2 saatten bir versinler. Ama lijbi versinler. Bir de bu 45 derece, 50 derece altında haftada bir defa, gece saat 4'te su vermeyin. Bu heç bir kanunda yoxdur. Pulunla alırıq, elbette ki pulunla alırıq. Maaşının biri 30 manatdır. Mən de işləmirəm, evimde bir yetimim var, evde bir kişi yok. Mən neyle alım onu? Bir dakika. Hayır, eşitirəm. Ha, heç nə, deyə, sudan tərəf, deyə, yığışmış çıxıb bura, heç nə, çəkiliş gedir, heç nə, ancaq su, suya görə. Nədir, sən də, hə, sən də, hə, yaxşı, indi düşəcəm aşağı görmələr, bir kanistizə tapım, görüm, kimdən tapıram mən suyu? Deyir, evə qonaq gəl, gedir, harını tapıram, gedir, iki kanistizə doldur, gedir, harını gedir, mən tapım suyu. Gedim, basayın, çəkil suyu götürüm, gedim, yemək töküyüm, çaya qoyum. Əvvəl bura transformator qoyulubdur, 100 adam üçün, 20 il bundan qabaq. İndi 20 ildir burada əhalinin sayı hesabı yoxdur. Cəmat çoxalıbdır, amma ki, stabilizat işığın gücü çatmır. İşığın gücü çatmır, burada çox zəifdir. Kondisionerlərimiz yanır, xaladeniklərimiz yanır. Ramana qəsəbəsinin sakinləri deyir ki, mərkəzi küçələri göründü xətrinə asfaltlayıb, ara küçələri təmirsiz qoyublar. Bəzi ramanalılar kanalizasiya xəttini də öz pulları hesabına çəkməli olur. Bir dənə sentral kanalizasiya çəkdilər. Halbuki İlham Əliyev buna pul ayırıbdır bu boydakı zamanın güzaranını yaxşılaşdırmış. Kimdir buna baxan? Kim? Bax, ora qədər çəkdi, yarım tük qoydu getdi, bir dənə sentralını gözlər pərdə asmaq üçün. İndi bunun hamımız çünki adama 350, 400 manat yığmışız, əlimizlə qazırıq. Ölkə başçısı İlham Əliyevin sərəncamı ilə Sabunçu rayonunda avtomobil yollarının, həmçinin su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması üçün 3 milyon manat pul ayrılıb. Qəsəbə sakinləri deyir ki, maliyyə ayrılsa, kommunal xidmətlərin qiyməti qalxsa da keyfiyyət dəyişmir. İndi məsələn qazın rüsumunu artırırlar. Qazın rüsumunu artırandan sonra nə dəyişəcək? Yəni bizim üçün qazın təminində hansı yaxşılıqlar olacaq? O da bəlirsizdir yəni. Faktiki olaraq bütün qiymət artımları onların ciblərinə, məmurların ciblərinə hesablanmış addımdır.